Əziz dostlar, hörmətli izləyicilər, bu gün biz Xırdalan şəhərində tam mərkəzdə Heydər Parkının qarşısında satışa çıxmış yeni bir mənzil təqdim edirik. Təqdimata başladıq. Dəhlizdən giriş qapısını görürsüz. Geniş dəhlizi var. Evin metlaq olan bütün hissələri, mətbəx və dəhliz isti döşəmədir. Xırdalanın mərkəzi Heydər Parkının qarşısı körpü bina tikinti şirkətinə məxsus kompleksdə yerləşir. 16 mərtəbəli binanın 6-cı mərtəbəsində kupçalıdır. Binanın yeraltı dayanacağı var. Geniş həyəti var, təqdim eləyəcəm. Qonaq otağını görürsüz. Kombisi işlək vəziyyətdə, kondisioner, lüstr pərdələr qiymətə daxil qalır. Döşəmə laminatdır, təmirdən yeni çıxıb və təmirdən sonra mənzildə yaşayış olmayıb. Ümumi sahə 65 kvadrat, kupçalı. Burada yerləşir mətbəximiz, mətbəx mebeli. Yeni yığılıb, isti döşəmə. Yataq otağımız, iri yataq otağımız var. Yataq otağından balkona çıxışdır. Kombisi hazır işlək vəziyyətdə, geniş həyət, yeraltı dayanacaq, 2 işlək lift. Kupça əldə hazır, Xırdalanın tam mərkəzi Heydər Parkının qarşısı. Əminliklə deyə bilərik ki, Xırdalanın bir nömrəli elit kompleksidir körpü bina. Mənzil haqqında ətraflı maraqlanmaq istəsəz zəng vurub məlumat ala bilərsiniz. Mənzilin qiyməti 120 min manatla satışa çıxıb. Səhifədə nömrəmiz qeyd olunub. Kimin nə sualı varsa zəng vurub maraqlana bilər. Bu günə bu qədər. Sağ olun.